Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Aparıcı Vüsalə Əlizadə prodüser Oktay Əliyevin efir ölüm xəbərini açıqlayarkən hislərini cilovlamasını yanlış anlayanlara cavab verib. Gündəm Möqtaz olaya istinadən xəbər verir ki, bu barədə o Instagram hesabında açıqlama yayıb. Xəbəri efir bitənə yaxın mənə dedilər. Hamı bilir ki, belə bir acı yaşamışam. Amma efirin öz qanunları var. Acılarını gizlə və gülümsə. Bu insan bir başqa əziz idi. Xəbəri boğula-boğula dedim gedənə dək. Çox heyif, əlvida dəyərli insan, müasir televiziyanın danışan dili. İlk addımlarımdan bu yana məni dəstəkləyən Oktay müəllim. Qeyd edək ki, Vüsalə Oktay Əliyevin sahib olduğu, Soy Production müəllifi olduğu bir çox layihələrdə aparıcılıq edib.